camiye kademlerini basan, müqəddəs bayramlardan olan İslam'ın iki bayramından biri olan Ramazan ayı münasibətiyle hamınızı təbrik edirəm. Uca Allah'ın rəhməti, mərhəməti, fəziləti bu milletin üzerinden əskik olmasın. Əziz dostlar, əziz kardeşler, her zaman biz tədbirlerde iştirak edəndə təkcə doğum gününü qeyd etdiyimiz şəhidi yox, onun timsalında bütün şəhidlərimizi anırıq. Onun timsalında bütün şəhidlərimizi yaşadır. Bilirik ki, yağı düşmən kökü 200 ilə yaxınlaşsa da, ancaq açıq şəkildə 86-cı ildən başlayaraq Azərbaycan millətinə hər zaman zərbələr vurmuşdur. Və açıq şəkildə artıq 91-92-ci illərdən bu millətin gənimi kəsilmişdir. Və təzə-təzə müstəqilliyini elan edən əliyalın Azərbaycan millətinin haqqı tapdalandı. Onlar bu torpaqlarımıza göz dikdilər. Onlar bu 30 il ərzində atalarımızı, analarımızı gözü yaşlı qoydular. Və sandılar ki, belə də davam edəcək. Lakin unutdular ki, məhz bu cür anaların, bu cür ataların sayəsində qəhrəmanlar böyüdü. Onlar təkcə intiqam hissi ilə böyümədi. Onlar intiqam hissi ilə yanaşı Qur'an-ı Kerim'e mərhəmət, hörmət və uca Allaha itaətlə böyüdülər. Və qəlbində iman və inam hissi olan bu qəhrəmanlarımız sanki bir bu milləti ulu bir çınar ağacına bənzətdilər. Və qəlbi iman və inam hissi ilə köklənmiş bu ağacı, düşmən qılıncı kəsərlər saydılar. Düzdür, itki ağırdır. Bu müharibədə, birinci Qarabağ müharibəsində təqribən 15 minə yaxın, ikinci vətən müharibəsində isə 3 minə yaxın oğullarımız canlarını düşünmədən belə fəda etdi. Və bugün deməzdim təkcə Azərbaycan xalqı, deyərdim bütün Türk dünyasının qürur hissi ilə yaşadığı bu xalq bugün alnı açıq uzağa gəzir.